Yoksa kalsın. Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve huve khayru nasirin ve mu'in. Aziz İmam Hüseyin aşıkları, Allah Teala bütün arzusunda olanlarla bahəm bizlere de Erbəyin ziyaretini nəsib eləsin. Bugünkü söhbətimiz İmam Hüseyin Aleyhisselamın Erbəyin məclisi ilə bağlı olacaq. Allah Teala bizleri İmam Hüseyin Aleyhisselamla məşhur eləsin hər iki dünyada inşallah. Erbəyin sözünün mənası ərəb dilindən 40 deməkdir. 40 İslam dinində demək olar ki, çox hikmətli bir rəqəmdir. İslam dinində hara baxsan bu 40 rəqəminə rast gəlmək olur. Məsələn, Əziz Peyğəmbərimiz 40 yaşından sonra məbus olur, peyğəmbərliyə seçilir və yaxud Həzrəti Əleyhissalamın sözü var, buyurur ki, mənim 40 nəfər köməkçim olsaydı, mən öz həqqimi ala bilərdim. Və yaxud İmam Zaman Əleyhissalamın zuhuru haqqında yazırlar ki, o Həzrət 40 yaşında bir kişi formasında zuhur eləyəcək, yəni 40 yaşında olan bir kişi. Gecə namazında Allah Teala buyurur ki, əgər 40 nəfərə, daha doğrusu gecə namazının 40 nəfərə duasından sonra Allah Teala mələklərə buyurur ki, mən bu ki, mənim 40 müminimə, 40 nəfərimə dua elədi, ürəkdən can yandırdı, mən də bunun duasını qəbul eləyərəm. Hətta cənazə namazında, hədisdə var ki, əgər cənazə namazında 40 nəfər mümin iştirak eləyə və bu 40 nəfər hamısı birlikdə deyə ki, Allahım, mən bundan yaxşılıqdan başqa bir şey görməmişəm, Allah da Allah həmin şəxsdən pislik də görsə, o 40 müminin hörmətinə onun günahlarını bağışlayar. Ya məsələn, əks tərəfin deyək, hədislərdə var ki, şərab içən şəxsin 40 gün namazı qəbul olmaz. Yəni, ümumiyyətcə, bu 40 İslam dinində özünə məxsus yeri var. Məsələn, hədislərdə var ki, insan 40 hədis əzbərləsə, təbii ki, əzbərləməkdən məqsəd əməl etmək, yəni hədisi əzbərləyib onu əməl etmək. 40 hədisə əzbərləsə, qiyamətdə Allah Teala onu fəqihlərlə, alimlərlə məşhur eləyər. İndi gələk İmam Hüseyin Əleyhisselamın 40 məclisinə, Ərbəyin məclisinə. Bilirsiniz ki, bu Ərbəyin məclisi, 40 məclisi yalnız İmam Hüseyin Əleyhisselama aiddir. Bir sözlə desək, bu 40 gün bir işin tamamlanması, bir işin tam olmasına dəlalət edir. Burada da İmam Hüseyin Əleyhisselamın 40 məclisində artıq İmam Hüseyin Əleyhisselamın başladığı yol kamilliyə çatmışdı, özünün bəhrəsini verməyə başlamışdı ki, İmam Səccad əleyhissalam və Bibisi xanım Zeynəb xanım öz işlərini görmüşlər artıq bu 40 gün ərzində. İndi bu Ərbəyin ziyarəti yox, artıq Ərbəyin yürüşünə çevrilib və İmam Sadiq əleyhissalamdan hədis də var ki, müminin nişanələrindən biri də budur ki, heç olmasa ildə bir dəfə İmam Hüseyin Əleyhisselamın Ərbəyin ziyarətinə, Ərbəyin yürüşünə qatılsın. Bu günləri dünya bu yürüşü izləyir, dünya bu yürüş haqqında danışır. Çünki bu yürüş elə bir yürüşdür, İmam Hüseyin Əleyhisselamın Ərbəyin ziyarəti elə bir yürüşdür ki, orada məzhəb ayrılığı yoxdur. Hətta mən deyərdim, din belə ayrılığı yoxdur. Orada hər kəs İmam Hüseyin Əleyhisselamın ətrafına toplaşır, haqq insanlar, haqq bilən insanlar haqqın başına toplaşır. Ona görə də bizim vəzifəmiz bu İmam Hüseyin Əleyhisselamın Ərbəyin ziyarətinə getmək, orada iştirak eləmək. Bu illəri dünyanın başına gələn bu bəla, bu xəstəliyə görə alınmadı getmək. Allah da Allah nəsib eləsin gələn illərdə inşallah hamımız o ziyarətdə iştirak eləyək və İmam Hüseyin Əleyhisselam hörmətinə bu xəstəliyi bizim başımızdan, dünyanın başı üzərindən götürsün, rədd eləsin. Allah-u Teala inşallah
hər birimizə 40 ziyarətini nəsib eləsin. Çünki 40 ziyarəti, 40 yürüşü İmam Zaman əleyhissalamın gəlməsinə və onun işlərinin asanlaşmasına, onun tanınmasına bir işarədir. Çünki hədisdə var, İmam Zaman əleyhissalam zuhur eləyəndə İmam Hüseyn əleyhissalamdan tanıyarlar ki, hə, bu İmam Hüseynin övladıdır zuhur eləyən. Çünki artıq dünya həmən bu 40 yürüşündən İmam Hüseyn əleyhissalamı tanımağa başlayır və onunla maraqlanmağa başlayır və İmam Zaman əleyhissalamın zuhurunda da o İmam Hüseyn əleyhissalamın övladı kimi tanınır. Allah Teala öz mərhəmətinə xatir bizləri bu ziyarətlərdə iştirak edənlərdən qərar versin inşallah. Mən sonunda bunu da deyim ki, bu ziyarəti ilk Əziz Peyğəmbərimizin səhabəsi Cabir gəldi, Cabir ziyarətə qoşuldu. Hətta o zamanda gəlmişdi ki, onun gözləri artıq görmürdü və o gəldi Kufəyə, Kufədə Ətiyyə bir alim var idi. Həmən Ətiyyə özü Quran-ı Kərimə ilk təfsir yazanlardandır və Ətiyyəyə deyir ki, məni apar İmam Hüseyn əleyhissalamın ziyarətinə və o ziyarətdə İmam Hüseyn əleyhissalamın qəbrinə yaxınlaşanda deyir, mənim əlimi qoyun qəbrin üstünə, özü görmürdü. Qəbrə üstünə qoyandan sonra başlayır, üç dəfə ya Hüseyn deyir, sonra salam verir ki, əssalamu aleyk ya Əba Abdillah. Sonra deyir, niyə salamıma cavab almırsan və özü də cavabında deyir ki, necə cavab alasan ki, sənin başı bu bədənindən ayrıblar. Sonra İmam Hüseyn əleyhissalamdan sonra səhabələrə salam verir və səhabələrə səslənir ki, mənim də savabım sizin qədərdir. Ətiyyə soruşur ki, bu necə olur? Sən ki, yox idin burada, bunlar cəmat canından, qanından keçib. Sən ki, bunlarla yox idin, necə sənin savabın bunlarla bəhəmdir? Cabir deyir ki, mən onların işinə razılıq idim deyə, mənim fikrim, məqsədim də bu yöndə idi. Mən də İmam Hüseynin məktəbinin davam etməyini istəmişəm. Mən də razı idim İmam Hüseyn əleyhissalam bu işinə, təsdiqləyirdim onun bu işin. Ona görə Allah da Allah mənə də həmin savabı yazır. Bu gün də biz inşallah İmam Hüseyn əleyhissalamın yolunu gedməyə, İmam Hüseyn əleyhissalamın məktəbini yaşatmağa vəzifəliyik və İmam Hüseyn əleyhissalamın səhabələrinin savabına qoşulmaq üçün İmam Hüseyn əleyhissalamın atdığı addımları təsdiqləyik və özümüzə borc bilək, məktəb üçün vəzifə bilək ki, biz də bu davamı getməliyik, davam etməliyik. Allah Teala inşallah 40 ziyarətini bizlərə nəsib eləsin, bizləri hər iki dünyada İmam Hüseyn əleyhissalamla məşhur eləsin. Allahumma salli ala Muhammedin və ali Muhammed. Assalamu alayka ya Aba Abdillah. Huwa ala al-arwa'i allati halat bi fina'ik. Alaykum minni jami'an salamullah. السلام على الحسين وعلى علي بن الحسين وعلى علي بن الحسين وعلى أهل بيتي حسين حسين مزارının üstə gəlim vəfalı bacın yaralı cisminə qurban ola yaralı bacın Bəlalı başına qurban başı bəlalı bacın
Cefa ile dağılıbdır Celal-i Zeynep'inin Kurtarmayandı yürekte Melal-i Zeynep'inin Fegan Hicranda sine dağlamışam hayanda fürsət olum gəmlərində ağlamışam ağlamışam doyunca ağlamaq qəbrin üstə saxlamışam Bugün bu çöldə, bugün bu çöldə mənim naləmə daş ağlayacaq ay qardaş. Nəva edib açacaq. Qüçiyan baş ağlayacaq Fəğanın alə səsim Yer göyə təkan verəcək Əlaqəsin sənə Zeynəb Bugün nişan verəcək O qədri ağlayacaq Qəbrin üstə can verəcək Belə bir ölməyə çox arzu çəkər Zeynəb, Zeynəb, Zeynəb Anam bətulə qəsəm Ölsə dincələr Zeynəb Hüseynə çəkdim deyim Kufənin yolunda bacım O dərdi çəkmədi Kərbəla çölündə bacım Nişanəsin gətiribdir sənə qolunda bacın ay qardaş Bu bəzmi xəlvət Ola heç kim olmaya ey qaş Verəm nişan sənə bu qəmçilər yerinə Ay qardaş, ay qardaş, ay qardaş Mən gülüm kimi Heç gülüstan gülüs olmaz Mənim yaram kimi Aləmdə heç yara olmaz Mənim ürəkdə varım, dil yarası bağlanmaz. Mənim ürəkdəki yaram öləndə bağlanacaq. Cavan anam bala vay, səslənəndə bağlanacaq. Cavan anam bala vay, səslənəndə bağlanacaq. Kərb-ü bəla dəşdinə qəmli karivan gəlirdir Ya Hüseyn Zeynəbin
qaməti kəman gəlir. Kərbəla dəşdinə qəmli karivan gəlir. Duryağı sen Zeynəbin qaməti kəman gəlir. Qızların naqələr istədil kebabidir. Dağdaşı ağladan binə var babidir. Qızların naqələr istədil kebabidir. Dağdaşı ağladan binə var babidir. Ya Hüseyn, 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 ya Hüseyn. Ağlar sənə Zeynəbin ey niqar məhliqa, qəbrin nə xoş nəqşüdür, qəbr və gözüm fəda. Ah, Hüseyn ölmədim, qismət oldu Kərbəla. Ömrüm nə qədri olar, saxlaram sənə əza. Qəbrin türbəti, abir oldu Zeynəbə. Kərbəlada ölə, arzudu Zeynəbə. Qəbrin türbəti, abir oldu Zeynəbə. Kərbəlada ölə, arzudu Zeynəbə. Ya Hüseyn, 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 ya Hüseyn. Gerçi verip sen şeref ey şehi herem mənə, bu dəşti qan bari də çox çatıbdı qəm mənə. Burda yəbəl fəzlidən çatdı bir ələm mənə. Baxdı mənim halimə, ağladı nənəm mənə. Vurdular başımə, taziyanə dinmədim. Qəlbimi etdilər, şanə şanə dinmədim. Vurdular başımə, taziyanə dinmədim. Qəlbimi etdilər, şanə şanə dinmədim. Ya Hüseyn, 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 ya Hüseyn.